Группа проживающих в Армавире армян напала на сотрудника азербайджанского телеканала «Астиви». Специальный корреспондент «Астиви» в России Закир Мусаев прибыл в прошлом месяце в Армавир для проведения съемки мемориальной доски в честь пособника немецких нацистов Горегином Жде. Узнав о демонтаже мемориальной доски, он вновь поехал в Армавир. Когда он приступил к съемкам, к нему подбежала группа армян и начала наносить увечья. У Мусаева сломали видеокамеру, а также попытались отобрать планшет. В инцидент вмешались местные полицейские. Şəhərin mərkəzində təxminən 50-yə yaxın erməni əməkdaşlarımızı necə deyərlər mühasirəyə alaraq müxbirimizin kompüterini əlindən almağa cəhd göstərib. Məsələyə polis müdaxilə edib. Azğınlaşmış qrup polisin işinə belə mane olmağa çalışıb. Erməni xisləti yenə də açıq-aydın sezilir. Hazırda biz polis maşındayıq. Bizə polis tərəfləri var, dindirməyə. Gördüyünüz kimi erməni gənclərinin hücumu nəticəsində bir yaralar baş verdi. Üzümdə kameramızı sındırmağa çalışdılar. Operatörümüzə hücum etdilər. Ama cavab göndərə bilmədik. Və polislər bizim burada təhlükəsiz ayrılmamız üçün bizi aparacaqlar yola salmağa və kameranı sındırıblar. Mən istəyərdim ki, bunu da sizə göstərim. Gördüyünüz kimi kameranın bu hissəsinə tepki yaptılar. Bu vəziyyətdə həm operatoruma həm də mənə hücum çəkdilər. İndi ekspertiza aparırlar ki, biz hazırda rengin otağındayıq. Bizə gətiriblər müdir ekspertizadan keçirməyə. Buradan keçəndən sonra bizim izahatımızı alacaqlar və indi ekspertizanın nəticəsini gözləyirik. Ramızın bu hissəsində sığındırıblar. Erməni gənclər özlərinin faşist mövqelərini, cəllat mövqelərini burada da göstərirlər. Xüsusi müxbirimiz Armavirdə ötən ay çəkiliş apararkən də ermənilərin müdaxiləsi ilə rastlaşmışdı. Görünür, ermənilər qəhrəman hesab etdikləri faşist cəlladı Qaragin Nijdenin xatirə lövhəsinin sökülməsini həzm edə bilmirlər. Belə olan təqdirdə də ənənələrinə sadiq qalaraq əl atırlar təxribata. Xatırladaq ki, bu günlərdə Armavir Şəhər Dumasının deputatı Aleksey Vinogradov nasist havadarı Nijdenin xatirə lövhəsinin üstünü qara rənglə boyamışdı. Qaragin Nijde Böyük Vətən müharibəsi illərində nasional sosialistlərin erməni legionunun yaradıcısı olub. O, Şimali Qafqazda Sovet ordusuna qarşı vuruşub. 1948-ci ildə nasist Almaniyasına havadarlıqda təqsirləndirilərək 25 il müddətinə azadlıqdan məhrum edilib və Vladimir həbsxanasında ölüb. Bizim ölkələrimiz faşizmin qəhrəmanlaşdırılmasının əleyhinə olan prinsipial mövqelərini ortaya qoyublar. Bildiyiniz kimi, həmin löfə artıq 7 ildir oradaydı. Düzdür, bu məsələyə diqqət yetirildi. Lakin erməni diaspora məsələnin həllində maraqlı deyildi və ona görə də bu qədər vaxt löfə orada qalmışdı. Düzdür, ermənilər indi də deyirlər ki, həmin kilisənin ərazisi bizə aiddir, löfə bizim qəhrəmanının löfəsidir və s. Bu, ermənilərin qəhrəmanı ola bilər, amma ağlı başında olan insanlar üçün Qaragin Nejde faşistlərin əlaltısı olub və buna görə Sovetlər Birliyi ona cəza kəsib və 3-cü reyxin generalı olduğu üçün həbsxanaya düşüb. Təbii ki, Nejdenin lövhəsinin yığışdırılması mütləqdir. Çünki baxın, biz özümüz deyirik ki, başqa ölkələrdə nasistlərin qəhrəmanlaşdırılması yol verilməzdir. Lakin bununla bərabər öz ərazilərimizdə belə çirkli tarix yaşanır. Açığı bu məsələ ilə bağlı Rusiya cəmiyyəti də öz narahatlığını və narazılığını bildirib. Bundan başqa, Rusiya cəmiyyəti Nejdenin lövhəsinin yığışdırılmasına dair petisiyalar hazırladı. 300 mindən artıq imza toplandı. Bu məsələnin həll olunması üçün Dövlət Dumasında, Federasiya Şurasında, İctimai Palatada tədbirlər keçirdi.
Скандальная история с мемориальной доской в честь пособника немецких нацистов Горединожде в Армавире получила неожиданное продолжение. Шаген Арутюнян, сын главы радикального движения ЦИХ Акрон Шанта Арутюняна, облил красной краской памятник русскому писателю и дипломату Александру Грибоедову. Он сделал это из принципа «око за око». Он не считает это актом вандализма, называя содеянное обдуманной акцией.